Salam. Mən Aytaç bioloji müəlliməsiyəm. Bu dərsdə isə yosunlar haqqında danışacağam. Bitkilər aləmi 2 yarım aləmə ayrılır. İbtidai bitkilər yarım aləmi bunlara yosunlara aiddir. Ali bitkilər yarım aləmi də 2 yerə bölünür. Ali sporlu bitkilər bunlara aiddir. Mamur kimilər, qıjı kimilər, plan kimilər, qatıl quyruğu kimilər. Toxumlu bitkilərə isə çılpaq toxumlar və örtülü toxumlu bitkilər aiddir. Yosunlar özləri şirin sularda Quruda, dənizlərdə, okeanlarda, hətta qar üzərində də rast gəlmək olar. Yosunların 55 minlərdən artıq növü məlumdur. Yosunlar avtotrof orqanizmlərdir. Fotosintez prosesi xromatoforlarda gedir. Xromatofor sözünün mənası rəng daşıyan deməkdir. Yosunlarda orqanlar, toxumalar olmur. Ağızcıqlar da olmur bunlarda. Onların bədəni tallom adlanır. Tallom sözünün mənası cücərti deməkdir. Yosunlar özləri bir hüceyrəli və çoxhüceyrəli formalar olur. Bir hüceyrəli formasına Pleurococcus yalnızca quruda yaşayır. Chlorella Chlamydomonas-a aiddir. Çoxhüceyrəli formasına isə Ulothrix, Spirogyra, Uva nümunə göstərmək olar. Chlorella özü xaricdən qalın və şəffaf qlavdan vakoldan, stoplazmadan, nüvədən və kürə şəklində xromatofordan ibarətdir. Biz dedik ki, usunlar fotosintez prosesi yerinə yetirir. Chlorella digər bitkilərdən fərqli olaraq günəş enerjisinin 12%-ndən istifadə edir. Chlorellanın qamçıları yoxdur, hərəkəti su axını vasitəsilədir. Su axını vasitəsilə bir yerdən digər yerə keçir. Xlorella yalnızcə qeyri-cinsi yolla çoxalır. Bu zaman onun daxili möttəviyyatı bölünür 2, 4, 8 yerə. Sonra isə ümumi qlav dağılır və cavan xlorellalar əmələ gəlir. Bu şəkildə biz Chlamydomonas və Xlorellanın oxşar və fərqi cəhətlərini görəcəyik. Onların oxşar cəhdi ondan ibarətdir ki, hər ikisi qalın və şəffaf qlavdan, vakoldan, xromatofordan nüvədən və stoplazmadan ibarətdir. Klamendamanda da fərqli olaraq onda armud çəkili hüceyrəsi vardır, küt qamçısı vardır, 2 ədəd yığılı başlan vakolu vardır, qırmızı gözçüyü vardır. Bundan başqa onların xromatoforu da formalarda fərqlidir. Klamendamanın xromatoforu kəsa şəkillidir, xlarillada isə kürə şəkillidir. Chlorilla yalnız qeyri-cinsi yolla bölünür, Chlamydomonas da isə həm cinsi, həm də qeyri-cinsi yolla bölünür. Demək, bunlar bu şəkildə biz qeyri-cinsi bölünməsini görürük Chlamydomonas-ın. Chlamydomonas-ın xromosom dəsti haploiddir. Bu bölünən zaman əvvəlcə Chlamydomonas bir yerdə dayanır, qamçısını itirir, sonra onun daxili mehdəviyyədə başlar mitoz yolu ilə bölünməyə. Bu zaman 4 və yaxud da 8 ədəd xlamidomad əmələ gəbilər. Bunların zos boruları da iki qamçılıdır. Xlamidomada cinsi çoxalması əlverişsiz şəraitdə baş verir. Qeyri-cinsi çoxalması isə əlverişli şəraitdə baş verir. Əlverişsiz şərait odur ki, payız fəsli, qış fəsli bu əlverişsiz şəraitdir. Ağac içində çoxalması isə əlverişli şəraitdə baş verir. Əlverişli şərait isə yaz fəslinin, yay fəslinin, payız fəslinin əvvəlləridir. Demək, bunlarda cinsi yolla çoxalma zamanı əvvəlcə yenə bir yerdə dayanır, qamçılarını itirir və cinsi çoxalma iki fərd arasında baş verir. Bunların qametləri əmələ gəlir. Qametləri də cüt qamçılıdılar. Bunların da dəstləri haploiddir. Cüt qamçılılar bir-birləri ilə birləşir və biz burada qeyd edək ki, mitoz yolu ilə əmələ gəldi bu qametlər. Mitoz yolu ilə əmələ gəldi. Sonra bu qametlər birləşib zigot əmələ gətirirlər. Zigotun dəsti diploiddir. Bu sonra isə zigot meyoz yolu ilə bölündü və cüt qamçılı khlamidomanlar əmələ gəldi. Bu da khlamidomandanın cinsi çoxalmasıdır. İndi isə keçək çoxhüceyrəllərin nümayəndəsindən olan Ulotrixə. Ulotrix özü də axar şirin sularda yaşayır. Bu daqlanmayan sap şəkilli yosundur. Ulotrix özünün ə qapanmayan halqa şəkilli xromatoforu vardır. Biz dedik, chlamydomadada necə idi? Chlamydomadada kasa şəkilli idi. Chlorellada kürə şəkilli idi xromatoforu. Ulotrichdə isə qapanmayan halqa şəkillidir. Ulotrix digərlərindən fərqli olaraq bunların substrata yapışan bir hüceyrəsi vardır ki, bunlar rəngsiz olurlar. Və desək, tutaq ki, 22 hüceyrədən təşkil olunan Ulotrichdə nə qədər neçə hüceyrəsi xromatofor aiddir. Biz bu zaman n-1 düsturundan istifadə edirik. 22-1, yəni 21 hüceyrəsi xromatofora malikdir. 21 hüceyrəsi də elə nüvəyə malikdir. Nüvəsi də burada yoxdur. Nüvənin də düsturunu belə eləyirik. n-1 Demək, Ulothrixin özü də cinsi və qeyri-cinsi çoğala çoxalır. Bunlarda da qeyri-cinsi çoxalma əlverişli şəraitdə baş verir. Cinsi çoxalması isə əlverişsiz şəraitdə baş verir. Bu şəkildə biz qeyri-cinsi və cinsi çoxalma görürük. İlk öncə qeyri-cinsi çoxalmasından danışım. Bu substrata yapışan hüceyrəsindən başqa qalan hamısı qeyri-cinsi çoxalma ola bilər geri جنسi çoxalması mitoz bölünmə vasitəsi ilədir. Zoosporlar əmələ gəlir. Sonra suya tökülürlər. Zoosporlar da bunların 4 qamçılı olur. Biz dedik, khlamidomanada da 2 qamçılı olur bunların gametləri də, zoosporları da. Amma ulotrixin gametləri 2 qamçılıdır, burada izah edəcəm. Zoosporları isə 4 qamçılıdır. Buna aid də məsələlər vardır biz demək dedik, Ulothrixdə 4 qamçılı zoosporlardır, Chlamydomonas isə 2 qamçılı zoosporlardır. Qeyr-cinsi çoxalması zamanı mitoz yolu ilə zoosporlar əmələ gəlir, ondan sonra isə zoosporlar suya düşür, substrata yapışır və yeni Ulothrix sapı əmələ gəlir. İndi keçək cinsi çoxalmasına. Cinsi çoxalması 2 fərd arasında olur. Bunların da dəsləri haploiddir. Burda da qeyd edək, qeyr-jinsi çoxalmada deyilir, haploit əmələ gəlir. Jinsi çoxalma dedik, əlverişli şəraitdə baş verir. İki fərd arasında olur. Bunlar çoxlu sayda iki qamçılı, baxın, iki qamçılıdır bunlar. Qametlər əmələ gətirirlər. Sonra bu qametlər üzürlər, çüt-çüt birləşirlər. İki qamet birləşdi, bir zigot əmələ gətirdi. Qeyd edək bura, iki qamet birləşib bir zigot əmələ gətirdi. Üpier zigotdan da yaranır dörd qamçısız spor. Yazırıq dörd qamçısız spor. Dörd qamçısız spordan da dörd ulotrik sapı. Məsəllər də elə bunun üstündə qurulur. Demək, bunlarda cins cinsi çoxalması. İki gamet birləşdi, bir zigot əmələ gətirdi. Bir zigot dörd qamçısız spor, ondan isə dörd ulotrik sapı əmələ gəldi. İndi keçək Spirogira-ya. Spirogira özü şirin sularda yaşayır. Bu da budaqlanmayan, sap şəkilli yosundur. Spirogiranın xromatovoru isə lin şəkillidir. Spirogiran özü də vegetativ sualla və cinsi çoxalma yolu ilə çoxalır. Spirogira cinsi çoxalması konyugasiya adlanır. Bu zaman iki hüceyrənin məحتəviyyatı bir-birinə qarışır və bu adlanır konyugasiya. Kanugasa latınca birləşmə deməkdir. Sonra biz dedik çoxciyırlı nümayəndələrinə ulva da aiddir. Ulvanın özü dənizlərdə yaşayır. Bunların biz dedik ki, onların bədənləri tallom adlanır. Ulvanın tallomun alt hissəsində əşyaya yapışmaq üçün bunlarda qısa saplaq vardır. Ulvanın özü də qeyri-cinsi və cinsi yolla çoxalır. Bunlarda da zoosporları 4 qamçılıdır, gamitləri isə 2 qamçılıdır. İndi isə biz keçək qırmızı və qonur yosunlara. Qonur yosunlar, qırmızı yosunlar dənizlərdə və okeanlarda geniş yayılmışdır. Qonur yosunlara aiddir Macrostict. Burada biraz qarışıqdır, yazaq. Qonur yosunlara Macrostict, Laminaria, Fucus. Bunlar görürsüzmü? Elə qonur rəngdədirlər. Qırmızı yosunlara isə Porphyra Filofora, Rhodominia bunlar aiddir. Demək, qonur yosunlar, bunların talonları sarımtıl qonur rəngdədir. Bunlarda həmçinin xromatoforunda xlorofil pigmenti ilə yanaşı, həmçinin narıncı, sarı və qonur pigmentləri də vardır. Qonur yosunların ən geniş yayılmış nümayəndəsi Laminariyadır. Laminaria-nın da taldomu lin şəklində olmuşdur və rizoidlər vasitəsilə suyun dibinə yapışmışdır. Rizoidlər demək birinci biz yosunlardan Laminaria-da gördük. Qırmızı yosunların isə onların xromatoforunda xlorofildən başqa qırmızı və göy pigmentləri vardır. Qırmızı yosunlar ümumiyyətlə dərində yaşayırlar. Ən geniş yayılmış formaları isə porfiradır. Yosunlar ümumiyyətlə təbiətdə, insanın həyatında mühüm ə, ə, əhəmiyyətə malikdir. İlk öncə deyək ki, yosunlar fotosintez prosesini həyata keçirir, üzün maddə və oksigenlə təmin edir canlıları. Maddələr dövranında iştirak edirlər, qida zəncirinin təşkilində mühüm rol oynayırlar. Təsərrüfatda gübrə kimi istifadə olunurlar. Sənayidə yod, selloza, dinamit, maye şüşə, sabun və boyaların istehsalında istifadə olunurlar. Həmçinin aqa-aqar maddəsi də alınır yosunlardan. Yosunlar heyvanlar üçün də yem kimi istifadə olunur. Bundan başqa təbabətdə yosunlardan dərman kimi də istifadə olunur. Məsələn, Laminaria yosunu sarılıq, raxit kimi xəstəliklərin müalicəsində istifadə edilir. Dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.